Alo. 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 Sabahınız hayırlı olsun. Respublikamızın emektar artisti Könül Hanım Kerimova. Sabahınız hayırlı, sabahınız hayırlı. Necəsiz? Sağ ol, yaxşıdır. Yaxşılıq düşkü. Könül Hanım, burada bir iddia söylədilər. Zemfira Hanımla da əlaqə saxladıq. İstədik sizin də fikrinizi alaq. Anar Qasımzadə deyir ki, mən Könül Hanımla, Zemfira Hanımla icazə alaraq mahnı oxumuşam. YouTube'da 5 milyon izlənib, yar başına dönüm sənin mahnısını. Və 5 milyon izlənəndən sonra söyləyiblər mənə ki, Könül Hanım mahnı oxumağımı bəyənməyib deyə YouTube'dan sildirib 5 milyon baxış olandan sonra. Belə bir iddia var. Biz niyə etmişsiniz, etməmişsiniz? Etmişsinizsə əminəm ki, bir səbəbi var. Etməmişsinizsə niyə bu sizin adınıza çıxılır? Onu bilmək üçün istədik sizinlə əlaqə saxlayaq. Hal-hazırda canlı efirdəsiniz. Verilişimizdə Ali bəy, Ali Pörmehir, Afət Fərman qızı və Anar Qasımzadə də qonaqda. Mən zar qonaqlarınızı salamlayıram. Əleyküm salam. Hamınızı. Siz mənim az çox xəsiyyətimi də tanıyırsınız. Bəli. Ürəyimi də bilirsiniz. Bəli. Ki, mən nəyi edərəm, ya nəyi etmərəm və edirəmsə də orada bir səbəb var. Mütləq, bəli. Mən, biz qulaq asmışsınız siz ümumiyyətlə o 5 milyon baxış yığan ifaya, nə bilim, aranjmana. Mən dinləməmişəm. Afət xanım, siz dinləmişsiniz. Afət Fərman qızı da dinləməyib, Ali bəy. Ali bəy də dinləməyib. Tale, sən dinləmişsən mi? Heç burada dinləyən birisi yoxdur. Buyurun, onda... Mən iki gün gözümə gələ bilmirəm ki, mən hətta o cümləni işlətdim ki, mən indi bildim ki, bəstəkarlar nələr çəkir. Mən müasirliyi də bilirəm. Biraz, nə deyim, o yeniliyi də bilirəm, amma mahnını o dərəcədə ələ salmazlar. Başa düşürsünüz, olmaz. O dərəcədə, o səkkidə, o günə qoymazlar. Mən bir məkandaydım, üzümə qarşı dedilər ki, xəbəriniz var, Könül xanım, sizin mahnını əməlli başda ələ salıblar. Könül xanım, həzm eləyə bilmərim, mən? Könül xanım, bu sizin haqqınızdır, həm bir bəstəkar olaraq, həm bir sənətkar olaraq. Siz bizə doğma sənətkarsınız, biz sizi çox istəyirik, bunu da gözəl bilirsiniz. Bu mahnını deyirsiniz ki, dinlədiyimdən iki gün özümə gələ bilməmişəm. Onda siz bu mahnını 5 milyon baxış olandan sonra dinləmişsiniz, eşitmişsiniz? Mənə göndərdilər, mən gedib axtarmıram, yəni mənim ağlıma gəlməz ki, YouTube-da qoyulubdur. Heç bilməmişəm, nə vaxt qoyulub. Təxmini bildim ki, orada işarə olunur da ki, bir 10 aydır, deyə təsdiq eləmək. Bəli. Mən ona, bəli, o vaxtı mənə deyərləndi, mən icazə verdim. Və mənə qulaq asırırlar ki, belə bir şeydir. Çox təxmini yadıma gəlir. Bəli, mənim o ürəyimcə olmadısa da, olmadı ürəyimcə. Sadəcə dedim, cavandı, eybi yox. Bacardığı budur, eybi yox da, nəsə. Və mən düşünməzdim ki, elə o tərzdə də bu götürüb YouTube-a qoyula. Bu olmaz, eyb. Dünən də bir məkandayam, qulaq astırıram ki, siz qulaq asın, görün, bir bilən musikçilərdən, sabahlı musikçilərə qoyuram ki, qulaq asın, görün, bu nə deməkdir? O mahnını tapın uşaqlar. Fikirləşdim ki, bəlkə mən doğrudan mən böyük bir səhv edirəm, xəbərim yoxdur. Yenə də güldürər, hamı bir-birinizə baxdı ki, bu nə olan şeydir? Nə deməkdir? Sən musikçisən. Əlbəttə. Bu nə deməkdir? Bir qulaq asın, görün. O mahnını o günə, o tərz eləmək olar. Yəni, o cür, əgər o xoşdursa, elə bir tərzdə. O mənim mahnımı niyə o günə qoydur ki? Bəs, ay Könül xanım. O abuhabada nə mahnı var, onu götürüb oxusunlar. Bəli. Könül xanım, bir söz istəyirəm deyə, mən başa düşürəm, siz öz bəstənizə qarşı balanız kimi davranırsınız və balanızın elə bil ki, o gözəl üzünə kimsə bir palçıq yapışdırıb, o cür baxıb dayandırmışsınız, onu anladım. Bəs bu qədər gülməli halda, ki sizin sözünüzü deyirəm, oxuyubsa Anar Qasımzadə, necə olub ki, 5 milyon izlənib? 5 milyon, bəs bizim problemimiz odur, belə, dərdimiz odur. Güya yaxşı, nə yaxşı o boyda səs yığır ki? Bugün kütlənin, sən yaxşı bilirsən zövqünü də,
nə bilim hisslərində bu ömür boyu bəsit şeylər daha çox baxış yığıb. Bu aydın məsələ, bunu hamı bilir. Burada nə var ki? Məsələ bu gündəmdə olan problemimiz birinci qulda. Demək Ölçə onda belə çıxır ki, yaxşı bir musiqini də bəsit halda təqdim etsələr çox baxılır. Pis musiqini də pis bu bəsit halda təqdim eləyəndə də çox baxılır. Bu biabırçılıq əksər hallarda elədir. Hansı bir sənət əsəri mənə də görüm o boyda baxış yığılır. Bəli, Rəşid Behbudov kimi bir sənətkarın baxışı 100 mindir. Rəşid Behbudov kimi bir sənətkarın bu yaxınlardan sayfasını görmüşdüm. 138 min idi. İndi artıq o indi bütün dünya hamı bilir ki, Rəşid Behbudovdur. Yox, amma baxışı çox az idi da. Anar Qasımzadənin oxuduğu qədər deyildi. Yəni baxışı qədər də deyil. Heç onun 100 qatından da artıq da az qala. 20-30 qatından. Yox, başa düşmədim. Az idi, çox idi baxış sayı. Yox, Rəşid Behbudovun ifa etdiyi o sənət əsəri çox az idi, həddindən artıq. Bəs ayça ol, ona qalsa bu belədir. Bundan düşünmək olmaz ki. Bəli. Mənim elə mənə sualı verin. Buyurun. Mən onu elə yaradıb çıxarda bilmərəm ortalığa. Mən elə eləsəm, ondan da betər eləsəm 15 milyon yığar. Elə deyil. Çöğün xanım, ixtiyar sahibi sizsiz. Özünüz dayandırmışsınız mahnını, düzdür mü? Bəli, mən qəbul eləmirəm. Mən qurbanım, bax. Bir də oxumasın. Rəvanə Əmir Aslanova icazə alıblar. Yəni çox qızlar var. Bəli. Bütün aşıq üslubunda olan, saz üslubunda olan mahnılarından işləyirlər. Xalq musiqisində olan qızlar hamısına da icazə verirəm. Qulaq asanda da ürəyim açılır. Can. Elə gözüm dolur ki, ay nə gözəl. Axı bəs o təbii, bir dənə qulaq asında xahiş edirəm qulaq asın, indi, heç nə deməyəcəm. İndi təqdim eləyəcəm, tamaşaçılar da eşidəcəklər. Bəli. Çox sağ olun Könül xanım qoşulduğunuz üçün. Rəyi düz verəcək. Mən sizi çox istəyirəm, bizim doğmamızsız, var olasız. Eşitdiniz cavab. Zahir müəllim, mən çox hörmətlə yanaşıram dediyi sözlərə də. Fikrinə də hörmətlə yanaşıram. Amma bugünkü gün o mahnı remix. Özünüz də bilirsiniz ki, bugünkü gün çox mahnıları, köhnə mahnıları götürüb remix stildə eləyib insanlar. Yəni o Könül xanım peçatını vurub, o vaxtda, o zamanda biz onu götürdük. Ritmin üstündə sadəcə bir qarmoniya verildi, o mahnı oxundu. Könül xanım öz mahnıları, 2-3 mahnısı elə bəyənilib. 1,600,000 vurub, 1,400,000 hansısa DJ-yə götürüb. Dünya, bizim dünyada o mahnı da 1,600,000 həmən səpkidə vurulub. Yəni, özdə orada Könül xanımın səsini də belə interesini eliblər, söz səsinə də oxşamır. Yox, bu müasirlik başqa bir şeydir. Bu sərvət dəyərində olan qızılı, brilliantları təqdim edeyim özünüzə. Xahiş edirəm. Ay Allah, hamının var da, bundan kimdə yoxdur ki, ya sizdə yoxdur. Kimdə? Bundan heç kimdə yoxdur, bir dənə sizdə. Bundan olmasın, bunun əmsi olur. Bizdə xalası nəvəsi var bunun. Balaca, nəticəsi. Nədənsə? Aycan, de gəl. Bax, demək, bir adam, Ali bəy, icazə verir ki, öz oxusun. Sonra mahnını dinlədiblər YouTube-dakı. Hətta bu nəyin içində qoymuyor? Zaman bir ildir artıq. 10 ay. 1 ildir. Hə, 10 ay. Bəli. Yəni, bir ilə yaxındır. Artıq mahnı, mən yenə deyirəm, mən heç kimə hörmətsiz yanaşmıram. Özündən icazə almışam və yazarından çox sağ olsun. Amma mən şoka düşdüm. Yəni, biz böyüklərdən örnək edirik. Bir dənə təqdim eləyə bilirik o mahnını? Hazırdır mahnımız. Bir dənə təqdim edək. Anar Qasımzadənin ifasında yar başına dönüm sən. Amma dinləyək. Nə dedim ki, dur gözün. Allah nədir sanki üzün. Nədir mənə söylə sözün. Yar başına dönüm sən. Yar başına dönüm sən. Yar başına dönüm sən. Yar başına dönüm sən. Bu əvvəla remix deyil, bu 6-8-lik deyilən. Bəli. Yəni bu estrada deyil, o mahnının biraz müasirləşmiş sintezatorla, belə deyim, ifa... Müasirləşmiş? Müasirləşmiş də deməzdim, sintezatorla biraz gənclərə çatan yol. Bəli, bəli. Gənclərə çatan yol eləyib ki,
Axı bunu Könül Kərimovanın oxuduğu tərzdə bu dəqiqə heç kim oxuya bilməz. Sən heç kim qulaq asmayacaq cavanlardan. Bir də gəlin Könül xanımın ifasını da bir də təkrar eşidək. Ben size bir söz deyim. Anar inciməzsən məndən dediyim sözə görə. Yəqin ki, Zahir bəy, buyurun. Bak, bu mənim şəxsi fikrimdir. Burada aparatı kimi demir. Bak, mənim az da olsa bir musiqi savadım var. Buyurun, buyurun. O ifadan sonra mən sizin dostunuz olsaydım, əsla izin verməzdim oxuyasız. Sizə məsləhət kimi, ki, Könül xanımın mahnını oxuyub, Anar, sən başqa mahnı oxu. Bizə bayaq oxuduz ya eş. Aranjmanı çox bəsitdir. Çox bəsitdir. Qoy deyim nədədir. Oxumanızda elə bir problem yoxdur. Allah Taala ona da o cür səhv. İndi hamı Könül Kərimov ola bilməz ki. Könül Kərimova orada Svidenyada problemi var. Bax, Svidenyam elə bir ki, evdə yazılıb. Bu tip bir də ki, nəyi deyirəm. Bu mahnı, mən bayaq dedim axı, hələ qulaq asmamışdan əvvəl. Könül Kərimova təkrarsız ifalar oxuyur. Bəli. Ondan sonra kim nə oxusa da, onsuz da, onu da sevib oxuyub da, əslində. Bəli, onu Anar bəy, oxumuşam. Könül xanımı sevib deyə bu mahnıya müraciət edib. Özü də bilir ki, Könül xanımın ifasını keçə bilməz. Amma belə olan halda aranjmanı Könül xanımın aranjmanından üstün eləməlidir. Mən düşünürəm, məsələn, bu mahnını oxumalıydı. Göndərməliydi Könül xanıma. Deməliydi ki, icazə alaq ki, Anar onu yaxşı bir aranjman eləsin, İnanma. Səviyyəli. Mən Könül xanımın o səs tembrindən anladım ki, bir də Anar onun heç bir mahnısına, yəni Könül xanımın heç bir mahnısına toxuna bilməz. Yəni mən bunu anladım, nə yalan. Biraz mahnı. Yo, artıq toxunmayacağam, çünki mənim bu şəxsi fikrimdir. Yəni ən azından mahnı bir il paylaşılıbsa, xəbəri varsa, bunu əvvəldən də deyə bilərdi ki, xoşuma gəlmir. 5 milyon adam dinləyir. Bəli. Xalqımdan çox razıyam, Allah var eləsin. Bu qurban olduğum verdiyi bir səsdir. Bu mənim səs tembrimdir və belə bəyəniblər. Könül xanım ora saz da çaldırıb, hər bir şey yüksək səviyyədə. Biz bunu cavanlara çatdırdıq. Bu kənd yerlərində taksi şoförləri mahnıya qulaq asır. O tipli elə bir aranjmandır. Çox bəsitdir. Çox, aranjman bu cür mahnıya yaraşmır. Əslində sizin elə bil ki, elə bil ki, bir dənə qulaq asın. Bir mən balamı əlimin üstündə saxlayıram. Ən bahalı, bahalı olmasa da ən təmiz, gözəl göstərən geyimimi geyimləri alıb gendirəm. Bircə gün, bir saat sənə əmanət edirəm, gəlirəm ki, mənim balam başdan ayağa pal çıxdı. Anında nə edərəm? Əlindən alaram uşağı sənin. Deyirəm ki, Anar bir də əlini vurma uşağı. Mən o şeyi xatırladım. Məsələn, gedirdim taksi ilə kənd yerində. Orada bəsit musiqilər səslənir. Mən burdan şey fikirlə demirəm, ha, onu pis yerə yozmasınlar. İndi söz cümlənin iki başı olur da. Amma o ki, keyfiyyətsiz yerlərdə ki, keyfiyyətsiz mahnılar gündə bir mahnı çıxan. Yəni bu mahnıya biraz xüsusi yanaşmaq lazım idi.